Bu gün Azərbaycan Respublikasının mina təmizləmə agentliyinin əməhdəşi 30 yaşlı Əli Şükurov Cəbrayıl rayonunun Xudafərin kəndi ərazisində xidməti vəzifəsini yerinə yetirərkən piyada eleyinə min apartlayıb. Anamadan verilən məlumata görə partlayış dalğası zamanı torpaqdan qalxan daş hissələri Əməkdaşın ayaqlarına güngül xəsarət yetirib. Nəçədə Şükurov rayon xəstəxanasına aparılıb, zəruri müayinələrdən keçərək evə buraxılıb. Cəbrayıl rayon prokurorluğuna əməkdaşlar da hadisə yerinə baxış keçirib, məhkəmə tibbi ekspertizası təyin edilib, digər prosessual hərəkətlər yerinə yetirilib.